Hər kəsə salam. Yeni vloqumu sizə təqdim edirəm. Bu vloqda mən son zəng üçün kiçik bir hədiyyə hazırlayıram və özümüzlə vaxt keçirmək barəsində danışıram. Sizə xoş seyirlər arzulayıram. İndi gedirəm mağazaya, şar alacağım. Sabahlarım bacım qızının son zəngidir. Onun üçün hava balonlu şar, hava ilə doldurulmuş şar, qaz balonuyla doldurulmuş şar. Ondan alacağım və lentlər alacağım. Sonra onu lentlərlə bəzəmə fikrim var. Let's go. Mən sizə necə lent düzəltdiyimi göstərəcəm. Çünki özüm bir neçə videoya baxdım, çətin oldu. Ancaq bu videoda anladım. Daha doğrusu bir neçə dəfə baxandan sonra. Ola bilər ki, kiməsə lazım olar bantik düzəltmək, hansısa hədiyyənin üstünə ya da mənim kimi şarik. Deməli, ipi götürürük, hansısa lent ola bilər. Məndə belədir. Yəni belə gül bağlamaq üçün olan. Çünki o ipək kimi olanından tapa bilmədim bu yaxınlarda. Deməli, bu şəkildə qatdalayırıq. Sonra digər tərəfini fırladırıq. Arxa tərəfdən barmağımızla tuturuq və bu əlimdən tutduğum lentlə altdan keçiririk. Bax buradan. Bir dəqiqə kameradan görə bilmirəm. Aha, bundan sonra belə dartırıq. Və sonra belə bir lent alınır. Belə bir bantik alınır. Məncə ipək kimi olan lentləri daha gözəl görsənər. Bu da yaxşı görsənər. Deməli, bu şəkildə eləyirik və çoxlu belə bantiklər alınır. Bu şəkildə çoxlu bantiklər eləyirik. Sonra bu bantikləri helyum şarlarımıza yapışdırırıq. Görək necə alınır. Çox gecikdim. Getməliyim. Helyum şarları almalıyım. Sonra onlara bantik yapışdırmaq lazımdır. İnşallah çatdıraram son zəngə. Helyum şarları son zəngdən bir gün qabaq alıb bəzəmək fikrim var idi. Amma mağazada mənə dedilər ki, sabaha kimi şarlar kiçilə bilər. Yaxşısı tədbirə az qalmış almaqdır. Mən də qaça-qaçla son zəngin başlamağına az qalmış aldım şarları və hazırladığım bantları yapışdırdım şarlara. Az büdcə ilə çox şirin bir şey alındı. Bacım qız da çox sevdi bunu. Mən çox da gecikməmişdim. Hələ tədbir yeni başlayırdı. Amma həddən artıq çox adam var idi. İnsanların sıxlığından demək olar heç nə görmək olmurdu. Çoxu hündür yerlərə çıxıb baxırdı. Bu da heç düzgün deyildi. Bu cür tədbirlərin təşkilatçıları olmalıdır və yalnız uşaqların performansı ilə deyil, gələn qonaqların yerləri barəsində fikirləşməlidirlər. Düz 2 saat günəşin altında dayandıq biz. Tədbirdən sonra isə biz ailəvi olaraq bir məkanda əyləşdik. Hazırlaşmışam, indi gedirəm Bakı Muğam Mərkəzinə. Bakı Muğam Mərkəzində bugün Bülbülün xatirəsinə həsr olunmuş konsert proqramı keçiriləcək. Mən də orada iştirak eləməyə gedirəm. Yəni tamaşaçı qismində. Bugün uşaqlar mənimlə deyil, ona görə özümlə vaxt keçirməyə qərar verdim. Əgər sizin də belə bir imkanınız olsa, nənə və yaxud da babaya uşağınızı verə bilsəz, bir neçə saatda olsa belə çalışma özünüzə vaxt ayırın. Hansısa qalereyaya gedib gəzə bilərsiniz. Sadəcə parka çıxıb gəzə bilərsiniz, hava ala bilərsiniz. Bu həqiqətən çox gözəl təsir edir. Çünki özümüzə vaxt ayırmalı ki,
Sonra o istirahət ilə daxilimizdə bir istirahət olsun ki, biz sonra özümüzə sevgimizi uşaqlarımıza verə bilək. Mən aşıq gündə dara, telini gündə dara, yanmaz söyləməli, çəkməsin gündə dara, eləməli, çəkməsin gündə dara. Kağız yazdım qarası, dərdə düşdüm çarası, dərdə düşdüm çarası. Qatil düşməni əsir etmişdir səni. Onlar müşküldür ayrı düşmək, lakin çətindir bu görüşmək. Oldum bu yoldan öz sözüme düşmək. Kara karanlığa saçar, ak günlerden geleceğe yollar açar. Karanlığa ışık saçar, ak günlerden geleceğe yollar açar. Kolum kanadım, yüreğim adım, Azerbaycan. Kalbimde kaynar, kızıldan çaylar, şöhretim şanım, Azerbaycan. Neler gitti o sallar, sensiz, her nefes senin ol gelmeyen vesline and içtim inan. Senin ol gelmeyen vesline and içtim inan. Hicrine yandı canım, yok daha kavga sensiz. Negrazza ora terra, stride uscio dell'orto, e un passo sfiorava il reno, vento muta da cento di pensiero, sempre amabile, leggiadro al viso, ingato al riso, e mezzo nero, la donna ai occhi, guardo al vento, muta da cento. Elə konsert bitdi, gedirəm evə. Bizim keçmiş toylardakı əsas instrumentlər nağara, tütək, zurna. Konsertdən qayıtdım. Deməli bugün opera günlər çərçivəsində Bülbülün xatirəsinə həsr olunmuş konsert keçirildi. Konsertdə həm opera, həm muğam ifaları oldu. Bir neçə fragment çəkdim orada. Mən çox bəyəndim. Konsert əlaydı, möhtəşəm idi. Düzdür, mən biraz gecikmişdim. Konsertə biraz gecikdim. Çünki yol dəhşət tıxacı idi. Amma məndən də çox gecikənlər var idi konsertə. Sonradan gələnlər də var idi. Düzü gecikdiyimə görə yaxşı yer tuta bilmədim konsertdə. Biraz arxada oturdum. Ona görə yaxşı çəkilişlər eləyə bilmədim.
Belə, yəni ki, mənə çox gecikənlər var idi. Hətta konsertdən çıxandan sonra da gələnlər var idi. Bir neçə xanım konsertə girmək istəyirdilər, biz artıq çıxırdıq. Dedilər ki, konsert bitdi. Biz də dedik ki, hə, bitdi. Onlar necə, onda gəzmiş olduq, heç nə olmaz. Belə elədilər. Gülməlidir, yəni konsert 1 saat çəkdi, uzun deyildi yəni. Məşhur ifalar oldu, həm xarici, həm də yerli Azərbaycanın deməli ifalar oldu. Yəni belə maraqlı idi. Evdə sıxılmaqdansa harasa gedib nəsə görmək, nəsə tanış olmaq maraqlı eksperimentdir məncə. Belə. Muğam məsələn mən xoşlayıram. Muğam ifaları əvvəllər sevmirdim. Məktəb vaxtı deyək də, o vaxtlar xoşlanmırdım. Yəqin ki, məktəb vaxtı heç kim xoşlamaz, o vaxtı heç kim anlamır. Amma sonradan nəsə elə bir doğma gəlir. Xoşdur. Mən yəni muğam adi evdə oturanda da qulaq asıram bəzən. Bir də diqqətim çəkən nə oldu ki, ifa bitməmiş, yəni tutaq ki, opera müğənnisi, ifaçısı, deməli opera ifaçısı ifasını bitirməmiş insanlar əl çalırdı bəzən də, yəni bəzən anlamırlar ki, nə vaxt bitəcək. Ona görə insanlar tez əl çalırdılar. Mən də düzü fikirləşdim ki, yəni nə tez bitdi də, yəni ki, çünki mən bilən hələ davam eləməli idi. Ham baxıram əl çaldı, opera ifaçısı da belə qəribə oldu ki, gözlərindən belə baxdı ki, hələ bitməyib, əl çalınmayıb. Belə mən tam olaraq bilmirəm, ancaq mən bilən belə yerlərdə aşağıda kimsə olur və onlara deyir ki, məsəl üçün əlindən göstərir ki, əl çalmaq vaxtıdır ya da ifa bitdi, nəsə işarə göstərir də. Belə bir insan mən bilən olmalıdır ki, yəni insanlar da vaxtını bilsinlər, nə vaxt əl çalıb, nə vaxt bitirmək lazımdır eyni zamanda. Belə insanlar var idi, yəni çox var idi. Ən çox xanımlar idi. Yəni yaxşı idi. Yaxşı vaxt keçirdim. Bəyəndim. İlk dəfə idi ki, muğam mərkəzinə gedirdim. Muğam mərkəzini çox bəyəndim. Həmişə yanından keçirdim. İçinə girməmişdim. Həmişə şurada şüşələndə axı. Şüşədən görürdüm. İçinə həmişə istəyərdim görüm. Axır ki, qismət oldu, oranda gördüm. Maraqlı idi. Heykəllər var idi. Musiqiçilərin, dahilərin, bizim dahilərimizin heykəlləri var idi. Belə gözəl bitkilər var idi. Ən çox bitkilərə bayılıram. Sonra musiqi alətləri. Özündən getmə. Musiqi alətlərinin orada qoymuşdular. Məsələn, bir çoxunun adını bilmirəm. Hələ də bilmirəm, amma orada tanış oldum, gördüm. Yəni, incəsənətlə çox əlaqəm olduğu üçün, çox sevdiyim üçün belə yerlərə qatılmağı çox sevirəm. Məncə, belə yerlərə qatılmaq həqiqətən özünüzü, necə deyim, gedirsiniz, oturursunuz, yəni özünüzə bir şeylər qatırsınız. Sadəcə evdə oturub gününüzü keçirtmirsiniz və yaxud da telefonda sadəcə yuxarı şeylər sürüşdürmürsünüz ekranı. Çünki bu biraz sıxıcıdır, yəni insan nə qədər başqalarının həyatına baxır, sonra stressə düşür, depressiyaya düşür. Cibində az pul olsa da gedib nəsə görə bilərsən. Maraqlı sənət əsərlərlə tanış ola bilərsiniz. Sənətkarlarla tanış ola bilərsiniz və yaxud da orada gedib özünüzə dost tapa bilərsiniz. Yəni məncə əla bir şeydir, çox gözəl fürsətdir. Sadəcə gedib bir insan görmək də insanın keyfini açır. Hansısa gözəl bir xanım görürsən, məsələn mənim gözəl xanımlar ilhamlandırır. Xoşum gəlir, yəni baxımlı qadın görürəm, saçları gözəl, dərisi gözəl, baxımlı. Makyaj ola da bilər, olmaya da bilər. Əsas odur ki, yəni kimsə görsən ilhamlanırsan. Məndə bu olur.
Yəni xoşum gəlir. Bu qədər. Günüm belə keçdi. Yəni özümlə vaxt keçirdim. Amma maraqlı idi. Yəni canlı muğama qulaq asmaq əla idi. Canlı operaya qulaq asmaq super idi. Əla bir şey idi məncə. Çox gözəl təcrübə idi. Davamını istəyirəm yenə qatılım. Opera günlərinə, muğam günlərinə qatılmağı çox istəyirəm. Əsl mənlikdir məncə. Yəni mənim məşğuliyyətimdir məncə. Belə tədbirləri çox sevirəm. Bu qədər. Günüm belə keçdi. Sizə də gözəl günlər arzu edirəm. Daha gözəl videolarda görüşmək üzrə.